Siz bizim kənd kəsərlərimizin hamısını yandırdınız. Bizim kəndçilərin hamısını qırdınız. Bizə məxsus olan evlərin hamısını yandırmışsınız. Bu gün amma gəlib burada. İndi görürsən bir ev də yandırmamışıq, qoymamışıq. Sən görürsən hələ də gülümsəyərək danışırsan, amma sən bil, sən bizə düşməndən əlavə ermənisən. Sən erməni olaraq bizim əslimizə, nəslimizə, kökümüzə problem yaratmışsan. Sən buradakıları görürsən, burada onlarla əsgəri siz zədələmişsiniz. Onlarla bu uşaqların dostu, qardaşı şəhid olubdur. Sənin oğlun, sənin bacın oğlu, sənin qardaşın oğlu, sənin əslin, nəslin kökün eləyib. Amma sən bilirsən, heç nə demə, mənə də qardaş demə, məndən sağ qardaş olmaz. Danlama. Sən ermənisən ona görə. Amma sən görürsən, bunlar sənə bax, bu şansı yaradır. Sən bu özünə aid olan bu zirzibili yığışdır getmə. Bir də axırıncı səfər olsun, get. Hər bir erməniyə çatdır. Axırıncı səfər olsun, bir də bizlə düşmənçilik eləmək istəyəsiniz. Biz eləməmişik onu. Biz eləməmişik o düşmənlik. Mən fəhlə adamam, nə bilim, böyüklər nə yaradır. Biri oradan belə eləyir, deyir belə, biri də oradan deyir belə, nə bilim mən. Fəhlə, bura haradır? Sən nə cırdırırsan onda burada? Ha, mən burada yaşamıram, mənim evim ortadır. Hayır, sən burada nə cırdırırsan? Bəs bura nəyə gəlmişsən? Yığışdırın zirzibilinizi, tez də yoxa çıxın buradan. Tez! Tez ek! Biraz cəhd tərpən. Bu qədər ola bilməz. Bu qədər ola bilməz. Biraz tez yığın, gedin. Onu başa sal, telefondan istifadə eləməsin. Sən bir telefonu mi? Ancaq da telefonu. Alacam indi onu bir dəqiqə. Oxa cübut, şu. Sın sıvayı jopu. Suka yığını. Skarik. Oradan yığın. Hazır olursunuz burada, her şeyi götürürsünüz. Ona denen bayrağı eline yere koymasın. Ha denen bayrağı eline yere koyma. Beni çekip bayrağı.